Salam millet. Yeni şeirimi təqdim edirəm. Biraz qəlizdir, amma başa düşənlər başa düşəcək. Məni siz oyatmayın, durub haksızlıq görürəm. İntihar sayı artır, kimdir günahkar bilirəm. Qiymət artımlarına mən də dinmirəm, dözürəm. İntihar cəhdlərini başımdan silib atıram. Ayana üstümü örtdüm, başım dincdir, mən yatıram. Qaz limit işıq limit bazarda od qiymətinə Uşağım həsrət qalıb Allahın toyuq ətinə Səsimi çıxartmaram nə qədər düşsəm çətinə Dəyənək qorxusu ilə haqqını haqqa satıram Ayana üstümü ört başım dincdir mən yatıram Qazi intihar edir çünki haqqı tapdalanır Can qoyduğu torpaqda bayrağımız dalğalanır Belə şeylər görəndə adamda riprət yaranır Mən üçnü nifrət edib yuxuma haramlıq qatıram. Ayana, üstümü ört, başım dincdir, mən yatıram. Kimin yaltaqlıq edir, amma işləri xod gedir. Kimin milyon qazanır, qalan da bir-birini didir. Normal həyat yaşamaq hər bir insan arzu edir. Mən isə öz arzuma yuxumda hər gün çatıram. Ayana, üstümü ört, başım dincdir, mən yatıram. Ağar hal hə, yoxdusa mən indi hansı haqqı deyim? Məcburam bu haqqı sizlər kimi mən də baş əyim. Ac başım, dins qulağım, qoy yavan çörəyimi yeyim. Beləcə mən özümü neçə ildir aldatıram. Ayana, üstümü ört, başım dincdir, mən yatıram. Ayana, üstümü ört, başım dincdir, mən yatıram. Bu şeirdə ana dediyim, yəni bizim anamız Azərbaycandır. Yoxumuz şirin olsun.